Salam əziz dostlar, Avtosferazın daha bir maarifləndirici buraxılışını təqdim edirik. Məqsədimiz yaşayış məntəqələrində qayda pozan sürücüləri maarifləndirmək, eyni zamanda avtomobillərin oğurlanmasının qarşısını almaq üçün onlara müəyyən bilgiləri çatdırmaqdır. Əslində, bu mövzu ilə bağlı demək olar ki, zaman-zaman müəyyən çıxışlarımız olub, amma bir neçə gün öncə Daxili İşlər Nazirliyi bir məlumat paylaşdı ki, bəzi vətəndaşlar marketlərin, müxtəlif obyektlərin qarşısında avtomobillərini saxlayarkən kondisionerin içərini soyutmasını dayandırmamaq naminə mühərriki işlək vəziyyətdə qoyub, banka, marketə və yaxud da digər yerə daxil olurlar və çıxanda görürlər maşın yoxdur. Nə baş verib, qaçırılıb. Eyni zamanda qışda da bu problemlər olur, yəni salon soyumasın deyə peçi işlək vəziyyətdə, sobanı işlək vəziyyətdə saxlayıb, hər asa gedirlər və qaydanda görürlər ki, maşın yoxdur. Düzdür, polisin operativ tədbirləri nəticəsində bu nəqliyyat vasitələri, qaçırılmış nəqliyyat vasitələri çox qısa bir müddətdə saxlanılır, amma saxlanılmaya da bilər, oğru-oğrudur, bir də görürsünüz, elə bir yerə salar, qaraja filan doğrayacaq, satacaq və siz o maşını tapanda artıq yalnız bir-iki detalını əldə edə biləcəksiniz. Ona görə nəyə diqqət eləməliyik? Bizim yol hərəkəti haqqında qanunda müəyyən tələblər var, tövsiyələr var. Düzdür, cərimə sanksiyaları nəzərdə tutulmasa da, bu qanunun tələbləri mütləq hər birimiz tərəfindən yerinə yetirilməlidir. Söhbət yaşayış məntəqələrində hərəkətdən gedir. Əgər biz yaşayış məntəqəsində daxil olmuşuqsa, o zaman ümumiyyətlə, mühərriki işlək vəziyyətdə saxlamalı deyilik. Yaşayış zonasından asılı olaraq burada mühərrikin işlək vəziyyətdə saxlanılması qadağan edilir. Amma bir şərtlə ki, bunu bildirən 5.51, 5.52 yol nişanları olmalıdır. Siz ekranda həmin nişanları görürsünüz. Bu nişanlar varsa, bilməlisiniz ki, bura yaşayış zonasıdır və burada siz marketin qarşısında deyək ki, maşın saxlayıb onu mühərrikini işlək vəziyyətdə qoymamalısınız. Bunun fəlsəfəsi var. Yəni, indi bəzi ağzı göçərlər bilirəm, baxır, deyir ki, da nə oldu, nəfəs almayaq, hər şey qayda pozuntusudur. Bu bir insani yanaşmadır, bu bir mədəniyyətdir. Yəni, bir insan başa düşməlidir ki, siz maşını işlək vəziyyətdə saxlayıb öz sərinliyinizi və yaxud da istiliyinizi qorumağa çalışırsınızsa, yayda, qışda, başqaları da sizin avtomobilinizin ixrac etdiyi zəhərli qazları udmaq zorunda qalır. Yəni, mədəni insanlar, düşüncəli insanlar bunu yəqin ki, başa düşdülər, anladılar. Yəni, bəzi insanlar var, dərhal görürsünüz, kommentdə yazır ki, daha nəfəs almayaq, havanı da puluna satdı da. Belə yəni, insanlar var, yəni, bu düşüncə ilə yaşayan insanlar. Bunlar üçün yəni, qayda qanun olmasın, polis olmasın, kamera olmasın, radar olmasın, harada gəldi maşın sürsünlər, ölsünlər, öldürsünlər. Yəni, belə prinsiplə yaşayan təəssüflər olsun ki, dırnaqda deyək, insanlarımız da var. O baxımdan biz qanunun tələblərinə mütləq əməl etməliyik. Yaşayış zonasında nələr qadağandır? Dediyim kimi, mühərriki işlək vəziyyətdə saxlamaq, eyni zamanda kütləsi, çəkisi 3.5 tondan yuxarı olan nəqliyyat vasitələrinin park edilməsi və bir çox qayda pozuntuları var. Əslində, yəni, yol hərəkəti haqqında qanunun 52-ci maddəsini oxusanız, oradan bir çox qadağaları siz də görə bilərsiniz. Yəni, İnzibat Xətalar Məcəlləsində bunlara görə cəza nəzərdə tutulmur. Yəni, məcəllədə hansısa bir məqamda nəzərdə tutulmur ki, bu qayda pozuntusuna görə nə qədərsə cərimə var. Məsələn, yaşayış zonasında sürət həddini 20 kilometrdən artıq yığmaq olmaz. Yenə də dediyim kimi, ekranda gördüyünüz həmin bu nişanlar varsa. Amma sürət həddini deyək ki, biri aşıb 40 kilometr saat sürətlə gedir. Bunu kim müəyyənləşdirəcək? Təbii ki, radar. Sistemli vasitə. Ərazidə radarlar varmı? Yaşayış zonalarında yoxdur. Ümumiyyətlə, yaşayış zonalarında bu qeyd etdiyim nişanların olmaması böyük bir problemdir. Çünki sürücülər bəlkə də bu nişanı çox yerdə görməyiblər. Bəlkə də elə sürücü var ki, bu nişanı yəqin ki, birinci dəfədir görür. Ya da imtihanı hazırlaşanda, bunu kitabı vərəqləyəndə rastına çıxıb ki, belə bir nişan var. Yaşayış zonası və onun sonu. Bu nişanlar bunu bildirir. Təəssüf, bəzi insanlar yəni, yalnız özünü düşünür, öz rahatlığını düşünür. Həm də dediyim kimi, bunun cinayətə sövq edən əlamətləri də var. Yayda və yaxud da qışda olsun, fərqi yoxdur. Nə qədər məlumatlar daxil olur Daxili İşlər Nazirliyinə avtomobilin qaçırılması barədə. Sual olunur ki, bəs bu avtomobil necə qaçırıldı?
Adam etiraf edir ki, mən mühərriki işlək vəziyyətdə saxlamaq üçün qapıları açıq qoymuşdum, marketə girmişdim, banka girmişdim və s. Yəni, belə bir işim var idi, çıxdım, gördüm, maşın yoxdur. Ona görə gəlin qanunlarımıza, özümüzə və ətrafımıza, cəmiyyətimizə hörmətlə yanaşaq, qaydaları pozmayaq, əlavə problemlərə də səbəb olmayaq. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.